Kanala abunə olmağı və bildirişləri açmağı unutma. Xoşuna gəlmədi. Deyirəm gedək də brat, gedək. Quzu kəsə. İndi istəyirəm. İndi gedə də yazdır burada abi evdə. Amma save eləyək gedək, save eləyək. Nə deyirəm bax, yazdır nədir? Yazdır save eləmək deməkdir mag bu arada. Ay belə. Deyirəm bu niyə uşaq mənə 10 dəfə təşəbbüs atdırır. Girdiz ha, girdiz abi lan. Mən tüsürdə qoymara geçsiz. Deyilə bir şeydir. Sanki yaxşıdır tadım. Abi lə azdım mən ha. Azdım. Türk dilində yox, Azərbaycan dilində. Hə, yox bu arada. Sən koronadan qorxmusan? Bırak, yaxçı oğlanlara. Hə, yaxçı oğlanlara korona heç nə eləmir. Dərman var, dərman var, gecəsən. Harda? Dərman burada. Axtarmışam. Aa, 2 dənə dərman götürdüm, kakraz əla. 2 dənə, biri mən götürmüşdüm. Bir də yerin altında demiş orada. Düşürüydü onda. Bura ay lazım deyil, can aparmır aslında, düşün belə. Aparmamış ki. Uşaqlar sizə tema deyim. Belə yerlərdən düşmək istəyəndə. Ayda biz çıxdıq elə. Adamlar yeniləndi. Gözlə gözlə. Babaş hara getdin? Hara getdiniz? Bir dənə gəlin bura. Burada bir dənə yer var. Bayaq baba. Hələ ora mənim getdiyim yerdir. Get. Mənim gəlib bayaq girdim, məni qoymadı. Dedi sən getmə. Getmirik, gedirik. Gedin, ha gedək. Mən babaşın arxasınca gedirəm, bilmirəm. Yalnız geldiniz, niye gitmediniz oraya? Dur şükür. Götür çatmadı. Ay bile. Ay bile. Ne oldu bile? Ne bile? Xiyar. Allah ben de havada birden bıraktı kendini öz-özünü. Öz-özünü bırakmıyor ya, sen dalbayıbsan. Ha, bura geldi. Yaxşı, ben dalbayıbım ama fakt odur ki bıraktı kendini. Abla bunu da bu saxtaya pul çəkəcək. Uydu. Allah yox, onun bir dəfən sevindik bəs söhbət. Sən can gördünüz onu, şeydir, bir dənə əlinizə vurdum, bir qan tökülürdü. O uğraş deyilə bilir, bunun bədənini kəsəndə yarıya ya qan tökülürdü onda. Mən elədim, indi yadına düşür ki, qan tökülmədən. Buradan da alasa gedir, gözlə görək maraqlıdır. Gözləyin ha, gözləyin, bomba cəldirəm. Tüf hələ indi. Məndə də ucuz ayın kalmadı. Mənim tulkam yoxdur bomba düzəltməyə. Nə yoxdur? Tulkam. Bu tulka yoxdur? Yox. Hamısını xəşləmişəm. Bu tulkamı bilmirəm də harama soxum da. Götümə soxuram cümləzə üçün. Xəşləmişəm də hamısını mə oldu ha. Nə gülməli? Ay, mən arda qoyvara getsə. Sənə gəl verim bir dənə. Xiyaron stationda yoxdur burada. Heç kimdə yoxdur. Hamısını öldürmüşük. Nəcəb yeniləməyiblər ə bunlar? Hə lazım idi bura. Mənə lazım deyil, burası nəcəb də yəni bilə. Deyil, haradaydı mən dediyim yer? Qabaqda. Çadara çatmalıyıq, çadırdan sonra, hə. Əllər istiqaməti göstərir. O, çadır buradadır. Hə, bax, bu düz ora, bax ora. A, yeniləndi parça marça, götürəm. Qışıq. Parça marça yeniləndi. Soklar da yeniləndi, soklar. Ha, soklar da yeniləndi. Oho, yeee, blə, bugün parti eləyirik. Davay, soklardan ye. İyi nəydi, iç. Soku ye, blə, hə? Parti. Qabağa. Qurt irəli. Sinə şəstə gəlsəydi, vapşəm. Fırat. Abi, bu tulka, gəl bir tulkanı sox. Mən götürdüm, gəl. Anı, oturum. Tana. Burada var. Tanap. Bir dənə, ura. Ay, tavcı lazımdır, arxada qaldı, aç. Sağ. Nəsə, gəlin qabağa. Valla yenilənmişlər. Valla yenilənmişlər. Yee. A, nə qaranlıqdır bura? Amma boşdur, bək açıq. Su, həmin su, həmin yarıq. Girdi yarığa. Oradan bir yol olmalıydı. Bir ip tapdıq, ipə dırmadıq. Buradan sonra özür jopu başlayacaq. Dırmana gedirəm. Nə sürəymə damıb ki, burada bir pox çıxacaq. Bizim üçümüzdə qaçacaq.
Aha. Onsa sevilenmiş bir prata. Ses sözü geldi. Sen öyle. Prat sevilenmiş. Ama taburetka görürüm, heç yaxşı xoş alamet değil. Ha taburetka. Şey, o zloy taburetka, pis taburetka. Millet bu taxtlar pis alamet daha size deyim. Ana! Oh! Düz nerede? Düz nerede? Düz nerede? Öldürebilirim. Bombalıyım, bombalıyım. Abla! Aa, öldüm. Ben de öldüm, düştüm aşağı. Ölmedim mi canım? O da düştü, o da düştü. Ben kalktım. O da düştü. O da düştü. Öldü sen. Ben Burak suyun ya, ben bunu suya çekmeye çalışıyorum ki öldürüm. Ama ne diyeyim bilmiyorum. Burak ölmüşsün. Sen de götür bu. Lom kimi kalıp burada. Sen onu seç, ben de şey değil. Sen bir şey düzeldin. Dur, ben nefes. Düzel, sen bir şey düzeldin. Ego gel Burak, düzel. Düzelt beni Burak. Yukarıda kalkarım Rom, yukarıda da bir ikisi var. Burak düşüm, görmürem altımı. Gözde patladıram bunu, gözde patladıram. Ay bile. Gözde bir dakika. Hani bomba? Ay çakır orada patladıram. Ay patladacağım. Ay bile ben kalktım, neler kalktım? Ben savattım. Necə buradaymış ki bu bura bomba attın? Ben arkanızda kaldım, ben burada yolumu kesildi, görmürsünüz. Burad, mən elə bildim bomba məni sağaltdı ya, o nətər oldu? Mən qoyu fincə düşürüz. Harada süperlər? Burad, sən ancaq şam tuta bilərik bu dəqiq. Yox, mən bomba atacaq. Necə yapışdırırlar bombanı, necə bombanı yapışdırırlar? Yapışdan vurmaq lazım buna. Vurdum, sonra prosto atım üstünə. Yuxarıda qonaqlar var. Hə, qoca atdılar, söv. Söv, söv, zor, söv, qalxa bilərik. Ölmüv, ölmüv! Öfter! Öldüm, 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 öldüm. Ay öyle, hiç hoşuma gelmir səhvlər. Səhvlər hiç hoşuma gelmir. Gözü partladırıq. Ay bir kom partlatmışıq. Yox, daha çok partlatma, şey olsa. Mag, onu o tarafa apar, babaşı kaldırım da. Partlattım. Ölme, ölmür, ölmür. Ya bıçakla onu, bıçakla. Öldüm ben. Neden ölür? İki defa patlattı. Sen bir senden asılır. Ölme. Ne baş verirsin? Niye ölmedi? Septim. Bak onu iki defa biz patlatmışız. İki defa. Ostursan ölmezdi bence. Ay kişi bu hard moddu. Hard modda ne gözlüysen. Çalış gör ne varsan. Ostursan. Ala bir osturak ölürüm. Hakkı düz deyir. Ay iki tane tabletkan var. Niye bir de? Burak öleceği yiyin biz haber. Öleceği yiyin. Burak öleceği yiyin. Burak öleceği yiyin. Nağarım yansın ölsün ki kaldırım da. Ben bir dakika buna geçsem bir şapalak ölürüm ben de. Sen kaç. Yarıktan çeyiz. Öl zahmını da bu kısıl ile gel. Dövüş. Uzundur ne kadar uzun attı ya köyden. Hele onda da canı gelip abi bunun. Pox yer bilet. Mala k***ma değil bilet. Zireh mireh. Çok kusur oldu ha. Axır ki Allah, ba seçim var idi. Sizi xilas eləmək ya da ki gözləmək yanmağını. Aa, gəl. Ey, sik 2 dəfə partlatmışıq səni. Mən də 3 dəfə partlatdım, plus 3 dənə molotov atmışam ona. 3 dəfə partlatdın onu? Hə, yox, ta bir dəfə də mən partlatdım. Gözün həzənandım, toyətə getməliyəm, o qaçdı. Əslində elektrik mişarla gəlib, elektrik mişarı götünə soxub öldürə bilərdim, amma A doğru da ne? Biz niye mi şarjsız? Ağaç doğramağa saklayırıq. Benzimiz var onsuzda. Yemek lazımdır burası. Yemek istiyorum. Mənim bir tane balığım var təhcib. Deyan buralarda su var. Gedib balıq tutaq. Məndə var burad şey. Poxlu mağarada bile. Poxlu sudan. Poxlu balıq tutaq. Balığımı ver, yemek istiyorum. Burad, bak çuvallar Antonio. Göt qorxusu yaman şeydi deyirəm. Babaşımla baxışına bax. Aa, gəl mənim rakursumla bax ona.
Şeydə unuyor, açıyor. Ala yok, karantinde kalmış adam oxşuyur, ona bak. Alo, alava da baxır, bir dən gözə gözə gözə, alava da baxır. Ona bak. Ay bile ne mənasız baxır ha. Ala qat. Burası bir tane şey mahsus satmır. Familiar faces. Or familiar, familiar faces. Gör orada yuxarıdakı adamları bəri tullayabilirsən, özlərini atsınlar bu qayadan. Ha, ki babaş öldürsünlar. Ala yox, mən aşağıdayım. O yüzden. Axır ki. Qoy bir dən yuxarıda checking eləyirəm görüm hara, hardadır. Batırmış ki ne kadar dolanıyor böyle. Bacardın, bacardın, bacardın. Onu ben yukarı çıkayım güvenliği için. Şeyine döşür ha. Güvenlik yok, yukarıda da doldular. Sabiş de onu taşıyıp doğraştı, Razburka'ya çekip söhbət edirlər. Ben de iki nəfərin söhbətinə karışmıram. Ha yine o, ağıl, əlasan Murat. Ay bile geldi ha, yoruldum. Oh yandırdım, yes. Yedim biraz da ben getirdim. Ha. Ölmedi. Ben yukarı kalkmışız siz, onda ben de kalkarım. Xiyar aşağı. Biz niye bunu? Biz niye bunu? Xiyar aşağı. Ne bileyim, ben xiyar aşağı saldım. Ha yani de. Yani de. Ya sen mi çıkırdı yukarı dalımızı? Ha. Ya flash attım ama burası suymuş diye sen. Bəxta bax, hala bir orada var, ha, yine neyim, orada çoxdular. Bilə, bir şapalaqlıq danım var. Tablet qan da yemək yaxşı idim ta. Adam bölüb açıblar, bu nəsə yaxşı əlamət deyil, abiləs. Burad, pul. Yox, yox. Burad, bayaqdan 5-10 nəfər asıl görmüşük, sən hələ indi fikir versən ki, yaxşı əlamət deyil. Niyə anda mərhələ? Burad, burada çox yol var, ha, yəni. Bud var, babat. Mən qorxdum, Burad. Mən mağın arxasıca gedirəm. Mən burada gözləyir ki babaş gəlsin, babaş nə gəl? Diblərdə, köşələrdə babaş bilir ki yaxşı şeylər var, nemətlər var, onları əlləşdirir. Tabletka olsa madenin daha. Uy bilə, ay bilə, bunun səsi nə pisdir belə. Burad, bizə işıq lazımdır deyəcəkdim. Aha, tapdım bilə, yol tapdım, istəyirsiniz gəlmək. Bulaya, burad. Çox bunlar bir yerə yol tapdım, çox bunlar bir yerə yol tapdım. İnansan biz də tapmışıq. Və çox irgənc səslər gəlir. Hə, və getmək. Şo, flyerlarım qutardı. Ha, yuxarı çıxır. Ay bilə, yavaş-yavaş gəlir. Özə çox iddialı gəlir. Şeylə gəlir, belə. Amma beçimə bas. Gəlir şəhər. Topsdan gəlir. Ay millət, canım, ay bilə. Orada güclüdürlər, canım yoxdur. Babaş, sənlikdir. Məhz bu mənlikdir, siz o birisilərə eləyin. Burad, bir qıl canım var, tabletkam da yoxdur. Tak, şu şey eləməyin çoxdur, ha. Mənə çox güvənmir. Nə oldu canım? Davay babaş, mən perpendikular qoyuram sən düzünə. Vay bilə, bir də gəldi, salam əleyküm falan. O mənim qaçıb bura gəldi. Mən öldüm, bırak, mən öldüm. Davay, götünə. Sağaldım aqı. Abi laf öldü. Ha mag laf öldü. Yatar. Niye? Mag'ın sumkasını görürüm. Ya mag'ın poxudu ya sumkası. Basmamışım. Gəlin save eləyin. Pox yer getmir ora. Gücümüz onda gedir. Burad gözə görə heç olmasın nə var burada? Nə slay bura gəlmiş idi. Utduq da bunları. Ha burada ki. Burada şeylər var ya burada. Gözdə burada kəndir varsa, burada kəndir varsa. Deməli bura çıxışa yaxındır. Bəlkə elə burada şey eləyək. İşarə qoyaq, bir də mağın sumkasını götürək gələk. Mağın sumkasını da götürəsiz. Yəni mənim. Bura düşəcəyik sənlə. Nə zor, Burad, mən samolyotda yarandım və sıralıcı donuram. Nətər olur o? Yeməklər yeyə olur. Hava soyuqdur. Hə. Açıqlama döşəkdir, xoşum gəl. İpdən əzətməyəldi. İpdən xoğur. Spear bag. Rock bag. İp boldu deyən ha, brat. Rabbit fur, ha. Rabbit fur nədir? Yaptım.
Harda? Bəli, o ifdən yuxarı çıxışdı nədir? Mənə elə gəlir ki, çıxışdı. Niyəsə. Bax, çıxın görün də. Çıxırda. Hədə görək də o çıxış olsa işarə qoyacaq gələrsən ora biz tərəfə. Özdə bir başa düşür ha sən sumkanın üstünə. Fuck this shit. Bəlkə sən gəlməyəsən. Səbəb bəlkə sən gəlməyəsən yenilərini belləyir. Nə yenilərini belləyir? Düzlər, müzlər. Qaqa gəl də sən bizim adımız tərəf. Qaranlıqdır hə? Bırak karanlıqdır buz kimi de ona göre ben tərpənənmərəm də. Düz çölə çıxır ha, düz çölə çıxır. Gəl, gəl, gəl. Sokun belə şeyə. Bırak karanlıqdır ben tərpənənmərəm. Aa, bəlkə hamımız ev quraq, ayrı-ayrı vaxta yataq. Bəlkə olmaz. Oyla düz meşəncidir o uğraşdı. Onlar ev quraq yata bilər ayrı-ayrı yox. Rusla. Şara qoya bilə bura. Qoruyuram tez qoy. Abi hardaydı? Yağış yağır biz de donarcıyıq. Donar abi. Nə, getdiyimizə nə qoyuruq? Yaşıl? Qırmızı, girdiyimizə yaşıl. Amma o bilmir axı buranı. Ha, biz duraq da burada. Müstəqil yemək kişi kim bura? Müstəqil kişilər qrupu. Alo, evdar kişilər qrupuydu. Sən də müstəqilsən də. Ah, yemək, vitamin. Siz oradan çox uzaqlaşmadınız da ümid edirəm. Ala yox, evin rəngi. Yox, oy belə dibində də şey. Çıxır. Ha, gedəndə o evi dağıtmalıyıq. Səhər xəritədə görünür, poxu çıxır. Ya, vitamin, vitamin, vitamin. Quş! Vitamin, vitamin, vitamin. Tapdım sizi. Ye. Ha, nə çıxış, ha, nə bu çıxış. Ye, boy. Ya boy. Soda. Ay buna 2 dəfə öldüm mən. Köbələyi öldürürmüş, yəni pisdir, olmaz demə. Baxır köbələyə də, yəni qırmızı ağ toçqalı göbələyi yeyəndə öləsən də muxamor göbələdir. A bu yeyəndə qəşəng toxum da verir, kakaraz yaxşı yeyir bunu. Nə? Börkənləri. Börkən də nədir mavi rəngdə bilədir. Ha. Bulub veriblər. Blueberry bilet. Oy bile burada neler var imiş, ip mip. Ha, ip mip, haradasan? Aşağıdayım, ben sumka götürdüm. O da Gucci sumkanı takıp diyesin. Hani Gucci sumka? Kertenkele ile bildim, krokodildi. Ha. Ha, zehri burada şeylerden var, gel ye. Ha, gel ye, gözde. Oy bile zehri göbele yedim. Blackberry ilə blueberry yeməlidir, o birlərini yeməyin. O birlərini hələ kəşf eləməmişəm. Hala burada əşar. Bir də twinkle bellər var. Onları da gördünüz, ümumiyyətlə qaçın. Ay bilə, hə, toxunursan ölürsən. Ha, uğraş, bura haradır xəritədə? Bura səhv eləmirəmsə. Hala bizim gəmi evimiz otey orada deyəsən. Gecədir, başa düşmədim. Şey, Mark, çıxanda çıxışdakı evi qırdan olar. Toxum var, gəl götür. Hanı, aloy lazımdır bana. Evet, doludur ki toxumdan. Gəl görüm, gəlin görüm. O sarı bayraq nə idi, birbirine cavab versin, yoxsa öz gözlərimlə gedib kafasam ona. İnansam bilmirəm də, gedək ya bu tərəfə. Samolot yemiş. Ceyran var burada. Daşdım. Vurdu onu. Daşdı ta. Toxum sizin ceyran vurma tərzi. Sarı samolyotdur. Ha. Ay bilə. Bəylər, samolyotun içindəyəm. Please help. Mən də samolyotun içindəyəm. Nə gündə son ola samolyotun içində. Mən sənə kömək edərəm. Ə, oxu vur başından qoydan ha. Düz deyir, papadan yə ölürlər. Çox arvaddır. Özü yaxınlaşsın, kimi qoy təpəsindən. Of, nə qədəm dərmanım var, hə mənim bilet, 4 dənə dərmanım var. Ala, ölmədi, təpəsindən dəydi, oxunu da apardı, qaçdı. Bizim vaxt vardı, burada evimiz vardı. Özü də yaxşı deyə, yaxşı deyə, özü də samolyot buradadır, samolyota yaxın yerdi. Ceyran tərpənmir. Deyirəm, keçən oyun samolyot bura düşsəydi, babat olardı.
Düşsə idi. Düşsə idi. Hayır, hayır. Çubrat. Ha, hər dəfə random yerə düşürsəm. Aa, elə. Zordur da. Bilmirdim. Başa mə en yerdə, burada çıp. Ay, bağışlı bilmədim. Hansı mal məndir bu? Hə, gözlə tərpənmə, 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 Ceyran, Ceyran. Hədə getdik biz bu. Ceyran, gəl, gəl, Ceyran vurdum, gəl ətini götürün, gəl ətini götürün. Hani vurdun, burada həyatdadır. Bu da, o başqa Ceyrandır. Gəl, götürdüm. Hə, da getdik asaq, gedək asaq. Yaxşı olan olardı, o ikinci Ceyranda uğrardı. Ceyranlar döymüyün, Ceyranlar döymüyün. Spir atın uzaqdan bir dəfə gedir. Mas bir attı bile şey. Zehra. Bir attı da ölmür. Götür eti. Götür. Kaçtık. Gittik. Evimize. Gittik, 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 gittik. Kaçtık evimize. Evimize deriyip evlere gelir axı. Bak, aa, oh. Şey var, çamadan, çumadan. Taze paltar. Ne var ki o paltarın içinde? Ne paltar? Babaşın sarışkasından. Siz nə danışırsınız? Mən burada görürəm axı evimizi. Bax, şu yarandı. İndi yarandı bax. Qəşək, qəşək. Yox alanət. Bu nə də? Evin yanında tükür. Evin yanında tükür düzəsiz. Burad, nəsə tükür? Bu nə də? Ha, bunları mən qoyub getmişdim. Mağazinin dalını düzəldirdim. Bekar. Save, save, save. Ha, save. Ən birinci save eləyim. Tamam, ətlərə asmaq, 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 asmaq. Yes, yes. As, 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 as. Kim çong, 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 çong. Ayağına gəlir orada. Mən asmışam yəqin ki. Qurusun taxaram yerinə. Tak, mənim nəyim var? Əkin əhmək. Bax, bura blueberry sahəsidir. Bura, şey, başqa iş nəhməyin. Amma əhməyə yeri yoxdur, ya. Ay bile, əhməyə yer yoxdur ya. Bülə, təsarifata bax ya. Əhdim ha, əhdim. Sən öl əhdim hamısını. Təsarifata bax ya. Aloya, yes, aloya. Ət yığanlar, ət yığanlar biz, ət yığanlar. Aloya. Ay, 10 dənə aloyam var ya, mən neymişəm ha. Aa, brat, ət tutavcı yeri dol deyil. Sor, daha ət yerləşmir. Quraq birində. Allah, yox. Ola bilər, ola bilər, yox ya da. Aa, gəl. Bir dəfəndə şey yi. Bir dəfəndə vitaminli yi. Aa, toxum əkə bilirəm bura nəsə. Ək, zını vur ək. Ək. Gözlə, ala. Ulla təsarifata bağaya fəxr eləyirəm ya bu kollarla. O achievement verdi. Achievement. Bunlar dütləşmirlər. Ay 3 dənə oldular. Düşmədim. 2 dənə idilər ha onlar. 2 dənə idilər. 3 oldu. O dütləşdilər. Necə olur? Aa, oxumuşdum ki 7 dənə dütləş. 7 dənə ola bilir maksimum. Bir şeydə. Təklif eləyirəm ki bura bir dənə də dovşan şey hazırlayaq denən hə. Bura tel eləsən tütləşməyəcəklər, yox. Nəyir, özü düzət eləyir. Bura, bilsən nə var bax lazımdır. Bura bir dənə çıvıq qoyun, çıvıq. Dovşan tələlərindən gedək, dovşanları gətirək. Ya, bunları tütləşməli video çəkib darknetə qoyursan da satırsan. Bura, mən nədənsə göyə gedən pilləkən tikmək istəyirəm. Göyə yəni ki, Allahın yanındadır. Cənnətə getməksin. Gəl, şey. Bunu qırmışam. Bunu almayayım mən burada. Bırak şey necə eləyirlər? Təmir... Təmir şeyi düzəltmək lazımdır birinci. Aa, həqiqə o, baltası. Ay, nəhəm ona xuy qədər şey lazımdır, bilmiyorum, bax. Kraftı dəyər, yox, hə, kraft, bir dənə daş, bir dənə ip. Yo yo, o deyil, o deyil, o deyil, o deyil. Bir dənə daş, bir dənə ip olan deyil. Təmir eləmək istəyirəm nəsə. Repair şurayı, hə. Tapdım. İki çubuq, bir daş. Təmir zibini necə düzəldilər? Burad, bir sual verdim. Burad, yazılıb da repair, şey. Repair tool. İki dənə parça, 10 dənə də yapışqan. İki dənə parça, 10 dənə yapışqan. Mən düzəltdim.
Fışu. Aa bir dakika, nasıl düşürsen orada ha. Süper mega pilleken. Ara. Göylere tanrının yanına bilet. Ay bile. Arigato. Yeah, taptım. Vedat deyəsən bug olub ve bu qazandan şey götürməlmir yağı. Allah mən götürdüm incinəs. Aynı qaxtın çıxı adamsın sən. Düzəldir düzəldən bir axıra kimi. Balıq, fit fit fit. Aq, stati, nə demək istəyirdim? Nə demək istəyirdin? Yadından çıxdı. Bir dənə bir səni adamla bezdirir. Oyundan hər heyvanı təzədən iki dəfə kəşf edir. Ooo, balıq falan. Yox, balığın növləri var da, amma hansı balığı kəşf edir. Amma dovşanı kəşf edir. Siz hara getdiniz? Başa düşmədim mən. Siz nə üçün və hara getdiniz? Valla elə böyle getdiniz. Mən super pilləkən tikmək üçün bura gəlmişəm. Super pilləkən nədir hələ də bilmirəm mən. Özü deyir ki, bax, bekarçılıqda. Hə, bekarçılıqda gəl gedək, o bir şey mağaradamı? 173 dana, uy bülə, super mega seks pilləkən tikmək. Uy bülə, bu nədir ola? Pulsuz, pulsuz SMS göndərmədən. Onlar da gələn. Burad, sizi bilmirəm, mən ağac yığırtıram burada. Aya bir dənə maşında full ağac olmalıydı. Mənə kömək eləyin də bəylər, nə olar ki? Qarın məqsədi. Mən də görmürəm, ona görüşürəm, etirəm. Mən qozdan almıyam. Mən sağlam ağaçları, bir dənə şey eləyin, nə olar ki? Bu eləzəni göstərirək. Sən öl. Oy, bilə zordur. Yax kimi gedirik. Ölür, ooo, lələs gəlir. Nə deyir o, yax kimi gedən? Hala ağaçları kəsmək. Enerji də getmir. Sən öl, kay. Mən bir maşın doldurmuşum, eşitir seni. Zorsan da tik. Burası pilləkənimiz olsun, Murat. Mən bu oyunda pilləkən... Mən iki dənə doşanımı getmişim, Murat. Mən pilləkəndən kayf alıram. Pratik. Ay, bilə, doşanlar gətirmək zülümdür. Kəndirə düşəndə düşürlər əldən. Baga düşmüşdüm, necəsi salmışdım. A, təfərə düşəcəksək də mi? Yox, düşmədim. Aburginlər a**t olub ki, bilə, bundan nə qarirə. Meşənin yarısı yoxdur. Uğraşdı, bizə niyə tandı kimi onlar güpt eləmirlər? Aaa! Niyə bizə tanır yerinə qoymurlar bilər? Bu qədər bəstək. Əy, sən çey elə, sən apar onları tik ora. Bura hər ilə doşan tələs qoyacaq bilər. Doşan fetişim var, sən uğraşdı. Doşan fetişi yox, pilləkən fetişim var. Nərdivan pilləkən bilə. Kayf alıram nərdivanlardan. Mark, sən getdən yerləşdir də odunları. Nə odunları? Qırdıqlarımızı da. Pilləkənə. Tik də pilləkən tik. Aa, pilləkən harada qoyubsun da, sən üstə bilməm. Hə. Aa, oy bu ya. Dırıqdır. Mamma mia. Təpəmə düşmüşdə ağaç. Burası stroikada bəs bilirsiniz, pasta geyinmək lazımdır. Taxlar. Pasta taxırlar yoxsa geyinirlər burası? Taxırlar. Onu da taxma. Oy be, ağaç şey atır, kapıyor, oynuyor. Pilləkənə bax, görünə kayf görünür. Sev eləyək yataqda, onu da görürüm. Pilləkən doğrudan da kayf görünür.
Okey, o qədər də mənasız deyil. Birinci save eləyək də, yəqin ki. Save elə deyil. Yatmaq vaxtı bir heç, yatmaq vaxtı deyil. Hə, onda heç nə, qoy yeməklər azada fikir verə bir dənə. Siz bu nə üçün lazımdır mən onu başa düşmürəm. Bu elə belə mırtadaba belə girirsən belə bazar store-un şeylərini oxşasın. Bazar store oxşasın. Sonra kırşa da düzəldəcəyik bura. Vay, real həyatdan daha ləzzət eləyir bu ev mənə. Ay, mən getmirəm abigenlərlə yaşamağa. Mənim burada təsərrüfatım var. Ay, burası bir dəqiqə gözlə. Ətəfə, həmişə sağ qala bilərik ya burada. Burad, daş meşoku üçün nə lazım idi? Ay, qaban dərsi, qaban vəbşə poxdur. Qaban tapmamışam. Qaban hardadır ki? Qaban, bax, biz bu xər... Burad, qaban yox, haram dərsi, haram dərsi. Biz bir dəqiqə xərdən ən sağındayıq. Qabanlar xərdən ən solunda olurlar. Allah, mən hələ bizim rahatlığımıza baxıram. Oo, ayda, 2 dənə dərin var idi, yox oldu. Ceyran dərsi. Allah, divan tikir. Qaytar, qaytar, qaytar dərini. Divan tikirəm, gözdə. Burad, düz qurmadın, biraz ayrı qurdun. Ay, özüm elə qurdum. Abi, bilsən nə qara bilərik? Fikrimdə var idi, inansan. Bunu yığışdıraq bu tonqalı, bunun əvəzində yekə tonqal qoyaq. Allah, yox, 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 yekə tonqal yanıb qutarır. Obesilər də yanıb qutarır da. Yox, obesilər yanıb qutarmır. Odunlar, odunlar. Üçüncü qazanı tikdim, oğraşdı. Sən öd, desən öd. Üçüncü qazan? Tez yanıb kesir ki. Tapsam dördüncü tabaca, mətəqə. Ay brat, tez yanıb qutarır ki, o yeşə tongol. Ha. Nə qədər tez? Nə bilin, biz keçin. Yanıb keçir də, Ağardət duradır. Başına qaş düşdü, ha? Ay, başına qaşsın, ha? Ya, tapamak sırpırsa, ləzzəti yüzəndir. Aa, qutardı. Bura bir dənə dinamit qoyursam, sıçır da. Nə qutardı, Burad? Benzin öz-özünə işlənir, Burad, yoxsa nətər? Allah ya, sağ düyməni vursan, şey deyirsən, işlədirsən. Biraz maşın, hə, bir dəqiqə başa düşməm, niyə bir dənə benzin götürmək olur? Mağarada 5 dənəsi var, qoymurdu götürmək, elə bildim. Mən 5 dənəsi düyüm, məndə 5 dənədir. Məndə 1 dənə. Ayo, 5 dənə, 5 dənə, 5 dənə. Məndə kəs qalan. Mən 2 oranmış, hə. Oy, bülə, nə qədərdir, oy, bülə, odun cənnət. Belə, daha özü artıq olacaq, onlar. Olsun, adaya lazımdır, adaya lazımdır. Adada ovoyda şeydi. Ay blad. Ay. Qorxdum, məni nəhəng öldürdü. Nəhəng də var, hə, var. İlan dilandır. Gözlə ona bir. Allah çox ayaqlı. Ay, biriniz başını qatın, biriniz məni qaldırın. Allah yox, nə sayısqa. Ay blə, nə tər risk çıxdı. Öləndən sonra qorxdum, düzdür. Sən birinci biraz döy, mən partladım. Ay, mən qaldırın da, mən də qoşulum sizə. Paxtadıram onu. Ay, yox, bu qədər oxlamışam. Mişarra, mişarra yiyin. Aha, mişarra bilə, şapalaq qoydu, bir dən öldüm. Max, sənə gitsin bu oxun. Burad, mən özümüzü riskə atmaq istəmirdim. Gədədən riski, o qədər mən onu şey eləmişdim, bilə. Yox, oldu oxlarım, indi. Gət sənə ox verim, hə, gət sənə ox verim. Ay, o üstünə ən yaxı, ən klas oxlarımı tutmuşdum bilə. Bax, məndə də eyni oxlar deyil sən kimdə, sən oxlarını nə olsun? Yox, mən hamısı zəhərləmişdim. Ola, özə rahat-rahat da ağac qırxıram deyirəm, ya bilət, ağac qırram. Bir də görürəm nəsə belə şey, qulağımın dibindən şap. Bilət, bütün adada elə bir sistem quracaq ki, aborigenlər ax** olacaq. Gəl, şey deyək. Odundurum! Mən onları qırıram, çıxmasınlar. Ay, doşan, təliyə gir. O, bilə... Mən qorxuram meşəyə. Mən meşəyə girirəm, da, amıq. Meşəyə qıracam, meşədə meşəlik qalmayacaq gözdə. Nəsə gəldi, ya? Kim öldürdü? Nə, ahıldadılar meşəyə, nəsə gəldi? O, partlasın da. Buralara bir yerə at. Çəkil, hə? Oy, bilə, oy, bilə, oy, bilə, oy, bilə, oy, bilə! Özümü də partlatdım, nətər? O,
Mənim üstümə düşdü hamısı. Babı qəşək partlayış idi. Gördün özün partlatdın da o böl kimi. Onu görmədim ta arasını, təəssüf. Araba haradadır? Bir qabaqda, qabaqda. Ay bilə. Kötülərini də qırığım çıxmasınlar. Şo, sürün. Sür arxaya, şey, nə deyir? Sən deyə. Bizə ceyranlar da lazımdır ki, belə divan tikək. Ağzına qoy daşları qoyun biraz. Paltarımız lazım, hər şeyimiz var, bir divanımız qalır. Murat, əsas evdəki rahatlıqdır. İşdi, birdən qonaq gələr. Abi, gələr tutub qonaq edir ya falan. Əslində bizdə reallıqda da elədi. Camat sırf belə qonaq gələcək deyə üstü bəzəy altı təzə edir həmişə. Evinizdir, ata. Ay, çox. Amma nədənsən, bizim evdə konfeti qonaq gələcək deyə aldım. Elə bizdə belə. Kimin evində elə deyil? Bir dənə bir nəfər deysin, kimin evində elə deyil? Qonaqları vecimə almayıb girəm, həmişə sordu, məni döyülər. Ay, sağ olsam, döyülür. Mən nəsəm üçün tərk etmişəm onu, yəni. Ay bilə, vicdan əzabı daha çox yiyisən nəinki konfet şirinsə. Amma yox, hər şeydir, day deyirəm, yox, bəl bir səfərə yemərəm onu. Gəl. Amma yenə də yiyirsən. Eh, çox tez böyüdük, brat. Depresiv oldu hər oyunumuzda, nə oldu? Birində nostalji eləyirik, birində nəmnə qarıyor, birində nəmnə var. A bunu o tərəfə yox, ikisini götürün, qalanını şey eləyin, o bir tərəfə aparın. Şo, şo, quruldu! Yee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 
Şey yapar onu pirle şeyden kendirden. Yeah. Yeah boy. Yeah boy. Milat proje birazcık hava karanlıklaşıp gözüme bütün ağaç kökülleri falan aburcun gibi görsendim. Tek kalmışam özde. Ona bak meşen yukarısı bab şey temadı. Ne sana var burada? Burada Drakun dersi ne dese tapmıştık da bir defa. Bir de ne çatışmır? Ne sicile yatak? Güyüm doğuşanlar çoxalıb. Az qalıb yatmağa. Ay yatmaq lazım deyil, sev eləyib. Cüddəşib. Alay olmuş dənə delə. Mən cev elədim. Yataq sonra sev eləyib.